Come on, get me some. Cənazəsiz zərrəslərdən bayraq onun əmirgin yoldaşına təqdim olunur. Salavat! Allah! Muhammed! Ali Muhammed! Arzu şəhid olmağı da arzına çatdı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الاحياء منهم والاموات سيما الى روح المرحومين üzerine serilen bayrak onun körpe barasına kızına takdim olur Allahumma salli ala Muhammed ali Muhammed təqdim olunanda